Söhbətdaşım Bakının kəndlərinə Tarixdə iz buraxan Qədimi yerlərinə Fərqi yox mərdəkan Şumalanlardan Hamısı Bakındı Dolma məkanındı Zirə digər nonxanı Yada sal türkanı Yanında hırsanı Hamısı Bakındı Bakılılar yönərlidir Hə, gətmirsən quşbazlığa? Mənim deyil, qonşuyumdur O da köçüb getirdik Müqayyət ola, sən də quşlar kimi köçüb gedərsən Nə gərək idi mənə cismidə bu can bakısız? Çəkəcəksə bu könüllü möhləti icran bakısız Salam, mate.